Zaxarovanın sadaladıqlarına daha birini əlavə etmək olar. Birləşmiş Ştatlar ordusunun nümayəndəsi Ermənistan Müdafiə Nazirliyində işləmək üçün təyinat alıb. Məlumatı Ağev təsdiqləyib. Hətta Vaşinqton bu addımı ikitərəfli münasibətlərdə əsaslı dönüş adlandırır. Hərbi ekspertlər Amerika və Ermənistan hərbçilərinin birgə hərbi təlimləri fonunda bu qərarı gözlənilən hesab edir. Amma Qərb dairələrinin bölgəyə təsirinin artması regionda yeni eskalasiya riskini də gündəmə gətirir. Birləşmiş Ştatlar ordusunun nümayəndəsi Ermənistan Müdafiə Nazirliyində işləyəcək. Birləşmiş Ştatlar Dövlət Katibinin Vətəndaş Təhlükəsizliyi, Demokratiya və İnsan Haqları üzrə müavini Uzra Zeya faktı təsdiqləyib. O, bu təyinatı iki tərəfli münasibətlərdə yeni mərhələnin başlanğıcı adlandırıb. Qeyd edib ki, Ağ Ev Ermənistan Müdafiə Nazirliyinə müşavir də təyin etmək niyyətindədir. Təsadüfi deyil ki, bir müddət əvvəl bu ölkənin Ermənistandakı səfiri İrəvanla təhlükəsizlik və müdafiə məsələləri üzrə aktiv müzakirələr apardıqlar. Açıqlayıb. Ekspertlər bildirirlər ki, Ermənistandakı birgə təlimlər, orduya Birləşmiş Ştatlar təlimatçılarının göndərilməsi baxımından bu qərar təəccüblü deyil. Çünki Paşinyan hökuməti Rusiya ilə strateji müttəfiqliyinə son qoymaq istəyir və yeni müttəfiqlər axtarışındadır. Paşinyan və Paşinyan hakimiyyəti qərbə üz tutmuşdursa, bunun həm də hərbiyə yönəltdilər və hərbi baxımdan da artıq bu məsələni həyata keçirirlər. Fransa ordusunun da, Müdafiə Nazirliyinin də orada bir nümayəndəsinin təmsil olunacağının bildirilməsi hesab edirəm ki, bu məsələni daha da başqa bir formata keçirəcək və Amerikanın ümumiyyətlə Ermənistanda təmsil olunması, Amerikanın ümumiyyətlə Ermənistan ordusuna təmsil olunması bu o deməkdir ki, Ermənistanda tərəflər, yəni Rusiya ilə konkret olaraq Amerika toqquşmadadılar və bu təbii ki, regionda, Cənubi Qafqazda gərginliyi artıracaq. Ermənistanın baş naziri hakimiyyətə gəldiyi vaxtdan qərbə inteqrasiya xəttini tutub. Bunun nəticəsidir ki, əzəli müttəfiqi Rusiya ilə münasibətlər gərginləşib. Təsadüfi deyil ki, rus sərhədçilərinin ölkədən çıxarılmasına başlanılıb. Rusiyaya məxsus 102-ci bazanın da fəaliyyətinə son qoyulması ilə bağlı İrəvanda mütəmadi fikirlər səsləndirilir. Bundan əlavə Nikol Paşinyanın qorunmasını Birləşmiş Ştatların xüsusi xidmət orqanlarının həyata keçirilməsi barədə iddialar. Ermənistanın KTMT-dən çıxacağı ilə bağlı fikirlər də anti-Rusiya siyasətinin göstəricisidir. Lakin İrəvan hökumətinin bu qərarları bölgədə eskalasiya riskini artırır. ABŞ-ın bu istiqamətdə atdığı addımlar, istər ABŞ-ın digər rəsmilərinin, USA təşkilatı, Ermənistanın bir növ boyunduruq altına salınması və Ermənistanın artıq açıq-aşkar ABŞ-ın qərbi forpostu rolunu oynaması və bundan çəkinməməsi. Bunu açıq göstərməsi çox narahat edici məqamdır. Artıq Ermənistan belə gedişlə nə Azərbaycanla sülh sazişini imzalamaq niyyəti olmayacaq, nə regional əməkdaşlıq, nə regional ölkələrlə normal münasibətlərini qurmaqda maraqlı olmayacaq. Görünən odur ki, Ermənistan regionda yeni hərbi konfiqurasiyanın formalaşmasında maraqlıdır. Fransa və Hindistandan sursat tədarükü də buna örnəkdir. Bölgəyə üçüncü ölkələrin müdaxiləsi olduğu halda regionun təhlükəsizliyi və sabitliyi də təhdid altına düşür.